Türkiyədə ali təhsil sistemi son illərdə həm keyfiyyət, həm cəmiyyət baxımından əhəmiyyətli dərəcədə inkişaf etmişdir. Bugün Türkiyə universitetləri beynəlxalq tələbələr üçün müxtəlif ixtisaslar və seçimlər həyata keçirir. Türkiyənin ali təhsil sisteminin keyfiyyəti beynəlxalq reyting sıralamasında da öz əksini tapıb. Belə ki, burada tələbə sayı ilə çox olan Türkiyə Avropanın ali təhsil məkanında da ən çox tələbəsi olan ilk ölkədir. Əgər siz də niyə Türkiyədə təhsil almalıyam deyirsinizsə, bu videonu sonradan izləyin. Türkiyə universitetlərində təhsil haqqları olduqca münasib və əl çatmadır. Belə ki, qəbulun həyata keçirdiyimiz universitetlərdə yarım illik təhsil haqqları 300-1200 AZN arası dəyişir. Düşünürüm ki, bu mövzu Türkiyə təhsil almaq istəyən hər bir kəsin olduqca narahat olduğu bir məqamdır. Gəlin biz sizin narahatlarınızın sonunda. Çünki şirkətimizdə əməkdaşlıq etdiyi universitetlərin diplomları həm Avropada həm də Azərbaycanda rəsmi olaraq tanınır. Ən əsas məqamlardan biri oturum izni, sağlıq sığortası, Türkiyədə qarşılama və yerləşdirmə, həmçinin yurtların tapılması şirkətimiz tərəfindən həyata keçirilir. Belə ki, təhsilinizi qardaş ölkə Türkiyədə aldığınız zaman qərbçilik hissi keçirməyəcəksiniz.